dört bina tikilip hazırdı. Her şey tikilip hazırdı. İki ilde de vermirler. İki ilde tikilip hazırdı vermirler. Ben talep edirim benim binamı, benim evimi, benim kvartiramı versinler. 2020 yılında mətbuat katibi gelip deyip ki, 2020 yılında Mart-Aprel ayına bina təhvil veriləcək. 2020 yılında. 2021 yılının avqust ayında mesaj gelip ki, asarları gelin götürür. 7-8-1-2 binada. Bəzi sakinlər gəliblər məndən var, çox sakin. Yəni gəliblər 950 manat şirkətə pul ödəyiblər av şirkətinə ki, sayğac pulları. Amma o həmin ödəyən sakinlərdən komunal pulu da yazılıb. Amma təmirə icazə verilmirlər. 1-2-7-8 2015-ci ildə mənzil almışıq. Pul ödəmişik 2015-ci ildə. Artıq 7 ili keçib. Amma hələ mənzili ala bilmirik. Yarım saat durmuşuq burada. Bir nəfər çıxıb demiş ki, niyə gəlmisiniz? Çıxan da deyir ki, gözləyin, kimsə gələcək. Ardından da sonuncu da boya bura gəldi. İki aydan sonra gəldik, həmin adamlar deyirlər ki, o adamlar çıxıb gedib, biz təzə gəlmişik. Bizim xəbərimiz yoxdur. Biz indən sonra başlayırıq tikintiyə. 16-cı ildən pul vermişəm, ev almışam. 18-də deyirlər hazır olacaq. 22-ci ildir də, üstündən 6 il keçib. Hələ 8 mərtəbə qalxıb cəmi cümlə. 9 mərtəbə qalxıb. Hələ 9-10 mərtəbəsi qalıb. Belə gedişəm, belə çıxır ki, biz hələ 10 ilə gözləməliyik. İlə bir etaj verirlər. İlə bir etaj. Bu harda görsən? Bugün müxtəlif zamanlarda Alf Park yaşayış kompleksindən ev almış vətəndaşlar mənzillərinin təhvil verilməməsi səbəbilə Alf Park baş ofisinin qarşısında etiraz aksiyası keçiriblər. Aksiyadan sonra Alf Park rəsmi Facebook səhifəsində məsələ ilə bağlı açıqlama verib. Stat. Aidiyyatı qurumlar tərəfindən bu və ya başqa şəkildə yaradılmış süni problemlərə baxmayaraq, Alf İnşaat inşaat öhdəliyində olan bir neçə binanın tikintisini sonlandırmışdır. Hal-hazırda son tamamlama işləri gedir. Kommunikasiya xətlərinin qoşulması prosesi getdiyi bir məqamda bir qrup şəxsin bu şəkildə toplaşmasını təəccüblə qarşılayır və bunu hansısa formada işimizə maniyyə kimi qiymətləndiririk. Halbuki həmin şəxslərə fərdi qaydada dəfələrlə məlumat verilmiş, mövcud vəziyyət izah olunmuşdur. Bir daha bəyan etmək istəyirik ki, şirkətin mövcud vəziyyəti və potensialı barədə bütün istiqamətlərdə aidiyyatı qurumlarla koordinasiya halındayıq. Həmçinin baş verənlərin obyektiv şəkildə araşdırılacağına ümid edirik. Statın sonu.